Salamlar, yine de ben Nermin. Trendyol Unpacking videolarımla karşınızdayım. Bu seferki siparişlerim iyul ayına tesadüf etmişti ve Trendyol Azerbaycan'la nihayet ki sipariş verdim. İnanmazsız, çok rahat baş verir. Yani inanabilmirdim ki bu kadar asan da olabileceği. Ayın 4'ü sipariş vermiştim. Ayın 14'ü artık kargolarım bendeydi. Ve 10 gün bunun oradan çatdırılması, Starrix'a ötürülmesi, sonra Starrix'dan bizim poçta getirilmesi cəmi 10 gün çekti. Normal kargoya da pul ödeyerek ben 10 günden çok gözlüyordum. Yani ben görmedim ki benim siparişlerim 3 gün, 4 gün, 5 gün ərzində gelip bana çıksınlar. Bir hafta ve yuxarı olardı həmişe. Nihayet ki, Trendyol Azerbaycan'da da fəaliyyət göstərir ve bu siparişleri həqiqətən də daha rahat eləyir. Mən inanmırdım, özüm sipariş verdim. Ve birinci ve ilk siparişim olduğu için hiçbir ödeniş eləmədim. 40 TL belə hiçbir mağazaya ödemedim. Sırf Trendyol'un qiymətiyle gelip çıxdı mənim məhsullar. Poçta yaxınlaşdım. Şəxsi təskimi təqdim elədim. Ve mənim məhsullarımı mənə verdiler. Ve hiçbir əvəzində ödeniş olunmadı. Keçək siparişlere, bu seferki siparişlerimde de maraqlı tapıntılarım var. Ta-da-da. Tam 6 məhsulda. İndi keçid edirik kargolarımın unpackingina. İlk istəyirəm sizden. Bu məhsuldan başlayayım. İlk bu məhsuldan başlamaq istəyirəm. Niyə? Aktiv həyat tərzinə başlayıram deyə. Qərar gəldim ki, üzgüçülüyə getməliyəm və üzgüçülükdə lazım olan ləvazimatlar üzgüçülükdə, hovuzda lazım olan məhsullardan sipariş verdim. Öncədən soruşmuşdum, araşdırmışdım, öyrənmişdim və bunun mənə mütləq lazım olduğunu bilib Bakıdan hardan bunu ala bilərəm bilmədiyim üçün. Mənə həmişəki kimi Trendyol kömək oldu. Hər bir şeyi Trendyolda tapa bilirəm, yəni onu sizə deyə bilərəm. Və bu hovuz üçün, yəni üzgüçülük üçün lazım olan aksesuarlardır. Baxın, öz qabında su keçirtməyən eynəkdir. Belə, çox qəşəng razmeri də var. Yəni çox qəşəng ölçüsü də var. Yəni hər bir başa gedəcək belə rezinləri var. Qabı, ən əsas qabı. Qabı. Belə içində necə istifadə etmək lazımdır və sair. Belə bir şeydir. Yəni bunlar qopulacaq. Baxın. Buradan bunu çıxardırıq. Bunu buradan çıxardırıq və sonra istifadə edirik. Əlam. Belə bir eynək. Belə bir. Papaq. Saçlarımız hovuzda yaş olmasın deyən belə bir papağı var rezindən. Avesa. Brendindən də belə çəkibsiz başınıza. Geyinirsiniz və saçlarınız yaş olmur, xlordan falan qoruyur, həmçinin də eynək xlordan qoruyur. Sonra və elə bir tıxaclar göstərəcəm sizə. Bunun da geçən qabı var. Həm burun üçün, həm də qulaq üçün. Baxın, qulaq üçün. Mən bu qulaq üçün olan tıxacları yatmaq üçün sifariş vermişdim o zamanlar. AliExpress-in gürüş deyən vaxtında. Təxminən mənə gəlmişdi, 5-6 manata çıxmışdı o bu. Burada da artiklərdə də bunlar bahadır. Bunu, və belə burun üçün tıxac və burun üçün belə tıxac. Hələ bilmirəm bu müddə tıxac. Amma mənə əsas bu qulaq üçün lazım idi. Papaq lazım idi və eynək lazım idi. Bu qədər. Bunların da hamısının qabı var. Bu 3 hovuz üçün nəzərdə tutulan aksesuara 236 TL bizim manatla 16 manat ödəniş etdim və kargo pulu da gəlmədi üzərinə. Çünki ilk dəfə idi. Trendyol Azərbaycandan sifariş verirdim. Bu qədər çox əla, çox bəyəndim. Bakıda hamısını bir yerdə, yəqin ki mən bir nə bilim bir gün sərf edəcəydim ki eynəyini ayrı alım, papağını ayrı alım, bu tıxacları da ayrı alım. Bəlkə də basenində satırlar amma mənə Trendyol daha rahatdır, nə yalan deyim. Növbəti sifarişim qoy olsun kapone. Burada yay sabosudur, tanketka, belə deyək, yay sabosu. Və keçən səfərdə mən bu firmadan, brenddan sifariş vermişdim, yerli üretimdir, çox bəyəndim məhsullarını, çox keyfiyyətlidir. Yaşıl basınışqa sifariş vermişdim, çox bəyəndim və dedim ki, artıq əqqalarımı çalışacağım ki, buradan alayım, çünki bu hələ ki bunu bəyənirəm. Çox bəyəndim bunları, necə çatdırırlar bunu karobkada, sırf əlavə karobkada belə bir açaq verəcəksiniz ki, içində bir dənə qutu var. Qutunun içində qutu var. Baxın belə. Və həmçinin də keçən səfər sifariş verəndə razmeri tamı-tamına gəlmişdi. Mən ona görə güvənərək ikinci sifarişimi etdim. İnşallah yanıltmar məni. Kapona brendi. Hala da bunun. Sifariş vermişəm. Və yaxşı ki 39 sifariş vermişəm. Çünki biraz böyük, elə gəlir ki mənə böyükdür bu. İndi baxacağız, deneyəcəz, görək necə görünür. Hələ ki, baxın, belə bir şeydir. Sadə yay üçün sabo. Biraz hündür, belə yəni. Hündür platformludur. Belə, hələ ki bir, belə deyək, bir problem görmürəm. 39 sifariş vermişəm. Brendin özü də burada, bütün əqqablarında, bütün tüflərində, hamısında vurulur burada. Yumuşaqdır, çox ağır deyil. Keçən səfərki əqqablarım da böyük platformalıydı, amma heç bir ağırlığı yoxdur. Bu brendi bəyənirəm və
bütün ayakkabılarını denemek fikrindeyim. Bu sabuları mən 400 TL, yəni bizim azayınla 27 azayın pulu demişdim və dediyim kimi kargo pulu yox idi. Növbədə sifarişim Trendyol Mila. Mənim inanırsınız heç bir sifarişim Trendyol Milasız keçmir də. Mütləq mən Trendyol Miladan nəsə sifariş etməliyəm. Belə, ilk burada 3 məhsuldur. Və bu 3 məhsulu, gəlin bundan başlayayım. Da-da-da. Tapın görək bu nədir? Tapın görək. Bu, bəli, bəli, bəli. Hovuz üçün bikini. Hovuz üçün bikini. İyi xoşuma gəlmədi, amma məncə havaya dəyilicə çıxacaq iyi. Bu bikinidir, qubalikdir. Bunu da basen üçün sifariş vermişəm ki, rahat olsun. Belə bir önündə zamuqu var. Okeydir. Uzunluğu da okeydir. Arxa bikini hissəsi də okeydir, eylidir. Yəni, içində az da olsa, burada pralonu var. Yəni, büstü saxlayan bir şeydir. Belə, rəngi də çox xoşdur. Mənim ən sevdiyim rəng yaşıl. Ən sevdiyim rəng yaşıl və elektro yaşıl kimi də gedir bu. Fosfor yaşılı. Bu bikiniyə mən 260 TL, bizim azayınla 18 manat ödəmişdim. Yenə də dediyim kimi, kargo pulu yox idi. Və keçirik növbəti sifarişimə, növbəti. Bununla da razı qaldım. Keçirik növbəti sifarişimə, növbəti sifarişim. Belə bir yay üçün evdə geyinməyə şortu, belə enli bir şeydir. Baxa bilərsiniz, belə enli, yüngül, çox qəşəng belə deyə materialı var, baxa bilərsiniz. Çox qəşəngdir. Belə enli yubka tipli şortu evdə geyinmək üçün. Buna da 120 TL vermişdim, 120 TL. 7 manat 90 qəpik, yəni 8 manata yaxın. 8 manat. Yenə də kargo pulu ödəməmişdim. Sadəcə 8 azayım. Zeyba bu dondan, yəni çox şey gözləyirəm. Çünki ilk baxışdan aşiq oldum. Aşiq oldum. İndi bilmirəm sadəcə ön hissəsi necə olacaq. Çünki ön hissəsində həmişə problemlər yaranır. Trendyol Mila həmişə bizi düşünmür. Trendyol Mila həmişə bu tərəfdən, bu sinə tərəfdən həmişə bir problemlər yaradır da. Nə edək. Bu da deyim sizə şifon bir materialı var bunun. Rənginə baxın siz. Yam yaşıl da, yəni yaşıl, yaşıl, yaşıl. Belə bir şeydir. Baxın, belə bir şeydir. Arxası belə açıqdır, belə hissəsi. İplərlə bağlanır. Şəkində sizə əlavə edəcəm ki, baxa biləsiniz. Yəni necə görünür. Hələ ki, bəyəndim. Nəsə, amma mənə razı verir biraz. Ölçüsü biraz balaca kimi gəlir. Amma yəni, uzunluğu ortadır. Midi deyə bilərəm buna. Midi, hə, midi ki, kimi gedir. Tikilişi də çox qəşəndir. Baxa bilərsiniz arxa tərəfdən tikilişindən. Görürsünüz, tamı-tamına hər bir şeyi. O tərəfi ilə bu tərəfi bilinmir. Şifondu, üzəri şifondu, içi də belə patqlatqa gedir. Okeydir, deneyəcəz. Baxacaq ki, necə görünür. Belə, Trendyol Mila sifarişlərim bu qədərdir. Bir sifarişim də qalıb. Bu sifarişi də səbirsizliklə gözləyirdim. Çünki artıq yay sezonu başlayıb, yay fəsli başlayıb və mənim bunlara ehtiyacım var idi. Və gözləyirdim bunları. Bu məhsulun heç bir, belə deyək də, şəkili yox idi. Yəni, komentari yox idi, şəkili yox idi. Yəni, mən belə öz intuisiyama güvənərək aldım. Şəkillər falan da gibi deyə. Öz intuisiyama güvənərək aldım. Adı necə gedir? Melissa. Melissa. Melissa brendindandı, Melissa mağazasındandı. İndi görək, qaşlar tökülməyib ki gələndə. Belə bir şeydir. Belə bir şeydir. Qaşlı sabodu. Bu bir. Bu da iki. Və çox maraqlı kabloku var. Yəni, mən bunu mənə gəlir ki, mən bu kabloku iki günə sındıracağım da bir dəfə geyinməklə, bir dəfə bunu yəni geyinməklə sındıracağım. Çox maraqlı kabloku var, baxa bilərsiniz. Belə. Və belə qaşlı, qaşlı, qara, içərisi velyur tipindədir, maraqlı belə deyə materialı var və burada artıq mən bir çəpə görürəm, baxın. Baxın, siz də mi görürsünüz bunu? Bu qaşlar düz gedir, burada isə arada belə bıraq gedir və intuisiyama gərək inanmazdım. Burada balaca bir çəpə var. Uzaqdan məncə elə də görünmür, amma yenə də. Bu, dediyim kimi, kabloku maraqlı gəldiyi üçün və rahat olduğu üçün çox hündür deyil. 6 cm deyilmişdi güya. İndi inşallah 6 cm-dır. Belə, yəni maraqlı bir sezonluq məncə okeydir. Və bugünkü sifarişlərim bu qədər. Hamısını deneyəcəm, sizə görsədəcəm. Bu olaraq 257 TL ödəmişdim. Bizim manatla 17 manat edirdi. Sifarişlərim bu qədər. Məhsulların linklərini videonun bio hissəsinə aşağı hissəyə yerləşdirəcəm ki, oradan keçid edib. Siz də əgər istəsəniz sifariş verə bilə, hazırda bəzi məhsulların qiymətləri daha da aşağı yenib və əgər nə hansısa bir məhsulu bəyəndisə, bugünkü sifarişlərimdə keçid edib sifariş verə bilərsiniz.